Könüllülər 5 fərqli parkda ağac əkirlər. Onlar hər parkda 90 ağac əkdilər. Ümumilikdə neçə ağac əkdilər? Deməli, bilirik ki, könüllülər 5 müxtəlif parka gediblər və hər parkda 90 ağac əkiblər. Ümumi miqdarı fərqli yollarla hesablaya bilərik. Deyək ki, onlar birinci parkda 90 ağac əkiblər. Üstə gəl ikinci parkda 90, üstə gəl üçüncü parkda 90, üstə gəl dördüncü parkda 90 və üstə gəl beşinci parkda 90 ağac. Bunu həll etmək üçün ya bütün 90-ları toplamalı, ya da əkilmiş 90 ağacı 5-ə vurmalıyıq. Onlar 5 dəfə 90 ağac əkib. Deməli, 90-ı vururuq 5-ə. Gəlin hər iki üsulu yoxlayaq. Hər ikisi cavabı tapmaq üçün uyğundur. Amma hər ikisini yoxlamaq hansı yolun daha yaxşı və ya daha asan olduğunu göstərəcək. Deməli, 90 ədədinə baxaq. Onu 9 dənə onluq kimi düşünə bilərik. 9 onluq üstə gəl 9 onluq edəcək 18 onluq. Üstə gəl 9 onluq daha edəcək 27 onluq. Üstə gəl 9 onluq edəcək 36 onluq. Son olaraq üstə gəl 9 onluq 45 onluq və ya 450 edəcək. Onluqlardan danışdığımıza görə bu 0 onluğu göstərir. 45 onluq və ya 450. Deməli, qrup 450 ağac əkib. Gəlin vurma yolu ilə yoxlayaq və görək necə alınır. 90-a 9 dənə 10 kimi baxsaq və həmin onluqları 5-ə vursaq, 45 onluq alınır. 45 dənə onluq 450-yə bərabərdir. Yenə də sonda 0 var. Beləliklə, könüllülər 450 ağac əkib. Həm toplama, həm də vurma ilə həll edə bilərik. Amma vurma ilə daha tez hesablamaq mümkündür. Lakin hər iki yolla görürük ki, 5 parkın hər birində 90 ağac, ümumi 450 ağac edir.